Zaten bu dönemde de xeyriye işlerini devam ettirir. Daha iki evin kapısını döydük. İki ailenin sevincine sebep olduk. Kömeğe ihtiyaç duyan bu insanları da unutmadık. Qadadovlar ve Hacıyevler ailesinin ürek sözlerini birazdan eşiteceksiniz. Evde qalaq, salamat olaq. Bu çağrışa əməl edən məşhurlar da evə qapandılar. Xalq artisti Mənsum İbrahimov, əməkdar mədəniyyət işçisi, sevilən saz ifaçısı Aşıq Samirə, amansız xəstəliklə mübarizə aparan əməkdar artist Tünzalə Əliyeva. Ev şəraitində onlar nə edirlər? Gözünüz bizdə olsun, birazdan. Anasından və qızından ayrı düşən rəqsanə. Əzizlər, gözlərinizi qoruyun, sizdən uzaqda olacaqdır, ürəyimiz sizinlədir. Tanınmış, niyə övladından ayrı düşdü? Balası ilə görüşə bilməyən sənətçinin etirafları bizimlə səndə az sonra. Bizimlə sən başladı, xoş gördük hər birinizi. Ümidvaram ki, evdəsiniz, evdə qalmışsınız və bizə baxırsınız. Və inanıram ki, bugünkü gün ərzində də sizə vacib olan, sizi maraqlandıran, sizi düşündürən, sizi narahat edən suallara cavablar axtaracaq. Və bir şeylə başlamaq istəyirəm ki, bugün də 41 nəfərimiz yoluxdu koronavirusa. Yəni, bu artıq rəqəmlərin gündə getdikcə artdığını biz görürük. Nə qədər evdə qalmasaq, nə qədər təcrid olmasaq və bu rəqəmlərin siyasını biz genişlənəcəyinin şahidi olacaq. Bu artıq bugün bilirsiniz ki, bir açıqlama da verildi ki, məhz bölgələrimizdə də artıq koronavirusa yoluxma halları qeydə alınır. Bu da çox böyük bir təhlükədir. Təhlükənin nə qədər maştablı, mən başa düşürəm. Mən istəyərdim ki, ekspertlərimizi salamlayayım. Xoş gəlmişsiniz hamınız. Bizim dəyərli doktorumuz, tərəqqi medallı Respublika Diagnostika Mərkəzinin Oftalmologiya Şöbəsinin rəhbəri Cərrah Xəlil Hüseynov bizimlə bərabərdir. Xoş gəldiniz. Hepatoloq, qaraciyər xəstəlikləri üzrə həkim mütəxəssis Fərrux Nağıyev. Xoş gəldiniz. Nevroloq, epilepsiya və iflicilər üzrə mütəxəssis həkim Hüseyn Sultanov. Xoş gəldiniz. Və Elanur Seyfidar. Deyil mi? Logos Psixoloji və İnkişaf Mərkəzinin Azadlıq Filialının psixoloqu. Xoş gəldiniz. Mən bir şey söyləmək istəyirəm ki, biz bəzən görünməz şeylərə bir o qədər, belə deyək də, əstəğfurullah, Allahdan xaric, Allahı kənara qoymaq şərti ilə. Çünki dünyada hər bir insan irqindən, dinindən, dilindən, rəngindən, ruhundan fərqli olaraq, aslı olmayaraq, hamı bizi yaradan tək bir varlığa inanır. Gözə görünməz bir varlıq. Və əsrlər bunu sübut elədi. Yüz illiklər, min illiklər keçdi ki, insanlar Allahın varlığına inansın və etiqad etsin. Və gözə görünməz bir varlığın varlığına etiqad eləsin. Amma bugün biz təzə bir virusla, təzə bir gözə görünməz düşmənlə qarşılaşmışıq. Elə bir düşməndir ki, bu düşmənlə biz bəzən inanmaya bilərik, insanlar var ki, içlərində inanmırlar, deyilmi? Psixologumuz bunu daha yaxşı bilər. Bax, bu nədən irəli gəlir? İnsanlar virusu yalnız belə deyək də, uçduğunu görməlidirmi inansın ki, bir virus var bu dünyada? Zarbiye şöyle söylemek istiyorum. Bizim zamanımızda evet bu virüs çıktıktan sonra insanlar ikiye bölündü. Bunu çok ciddiye alarak ve psikolojik sıkıntılarını ilerleten, yani bu OKB hastalığı olabilir, panik atak olabilir, depresyon gibi bir sürü belirtiler ortaya çıktı. Ve diğer taraf ise hiçbir şekilde ciddiye almayan, sanki bu yokmuş gibi davranan, aslında bu da psikoloji olarak bir savunma mekanizmasıdır. Aslında hastalığının farkında, lakin yani bilinç dışında, yakın bırakmak istemem. Evet aynen, bilinç dışında aslında kendini güya savunuyor. Böyle bir şey yok, ben hastalanmam. Lakin bu duruma biraz ciddi yanaşmamız gerekiyor. Tabii ki abartarak değil, her şeyin bir sınırı vardır. Korunmanın da inanıp inanmamanın da. Yani biz elimizden gelen her şeyi yaptıktan sonra belli bir düzeyde psikolojik olarak da kendimizi savunmamız gerekiyor. Şimdi bu insanlar kesinlikle reddederek aslında kendini savunmuyor. Tam tersine kendini tehlikeye salıyor. Bu yüzden... Yani tekçe özünü yok, aynı zamanda beni de. Mesela siz inanmadığınız halde özünüzü korumursunuz. Korumadığınız halde artık beni tehlikeye atırsınız, değil mi doktor? Yani insan artık beni tehlikeye attınız siz. Ben artık tehlikedeyim. Və bugün dünən 60 neçə nəfər, bugün 41 nəfər və getdikcə bu siyahı artır. Yəni getdikcə biz bu siyahının coğrafiyasının genişləndiyini görürük.
Hörmətli psixologumuzun sözlərinə qatılmaq istəyirəm, amma sizin dediyinizdə də bir həqiqət var. Amma burada bilirsinizmi, mən bir balaca başqa cür yanaşmaq istəyirəm məsələ. Söhbət bugün inanıram, inanmıramdan getmir. Mən virusa inanıram, mən virusa inanmıram. Bu artıq heç kimdən soruşulmur ki, sən inanırsan, sən inanmırsan. Bugün ölkə başçısının, vitse prezidentin çağırışı var. Bugün bütün dünya çapında fövqəladə bir hal var. O hala uyğun olaraq bütün dünyada bütün nizam dəyişdirilibdir. Və bütün dövlət başçıları, mədəniyyət xadimləri, incəsənət xadimləri, həkimlər çağırış eləyirlər ki, evdə otur. Və bugün bir epidemioloji bir hal var və hala uyğun olaraq biz hərəkət etməliyik. Sən evdə inanırsan, inan, inanmırsan, inanma, amma evdə otur. Evdə otur. Yəni, sənin şəxsi fikrin bugün sorulmur. Çünki bu işi idarə edən daha ağıllı zəkalar var. Yəni, onların verdiyi qərarlar var və biz o qərarlara tabi olmalıyıq. Çünki bugün artıq hərbi rejimə yaxın olan bir başqa bir rejimdir. Artıq normal mülki rejim deyil. Bəli. Bilirsinizmi, bugün bilirsiniz, demokratiya bir yerə qədər, söz azadlığı da bir yerə qədər, hər şeyin bir sınırları var, türklər demişlər. Bəli. Yəni, hər şeyin bir həddi hüdudu var. Bəli. Bizə bugün çağırış verilibdir. Bilirsinizmi, belə bir fikir var ki, sabah biz yalnız vətəndaş olaraq bizim hüquqlarımız yoxdur, bizim öhdəliklərimiz də var. Və bizə bugün ölkənin prezidenti, Ali Baş Komandan çağırış edibdir. Sabah çağırış edəcək ki, sən artıq həkim deyilsən, ay Hüseyin, əskərsən, əlinə silah al gəl, mən durub gedəcəm. Bilirsinizmi, bugün mən vətəndaş kimin evdə oturmağa çağırışına tabi olmalıyam. Budur qərar. Mən bir şey soruşmaq istəyirəm, bax, dəyərli psixologumuzdan. Baxın, heç 10 gün deyil, martın 24-də qərar verilib ki, karantindir və evdə qalmaq məsləhət görülür. Təbii ki, bir 2-3 gündə insanlar buna adaptasiya olmağa başladılar. Təxminən heç bir həftə deyil insanların evdə qal çağırışına rəyət etməsi. Hələ biz nəzərə alsaq ki, mən maşınları görürəm ki, şütüyürlər sağdan sola, soldan sağa. Və bu an içərisində həmən insanlar qidanı və yeməyi başladılar qabartmağa. Yəni o ehtiyacları. Bu nədən irəli gəlir ümumiyyətlə? Evet, evdə qalmağa başladığımız sürəcə insanlar fazla artıq besin toplamaya başladılar. Aslında yapmamız gereken ilk olaraq təbii ki marketlərə koşup alışveriş yapmaq deyil də kendimizi, biraz yaxın saxlayın mikrofonu. Biraz kendimizi aslında marketlərə koşaraq erzak toplamak yerine kendimizi aslında bu hastalıktan nasıl koruruz diye biraz okumaları. Yani şuna ben inanıyorum ve herkese aslında buna dikkat etmesini istiyorum. Nasıl ki biz fiziksel kendimizi bu virüsten koruyorsak elimizi de yıkıyoruz sürekli, evimizi dezenfekte ediyoruz. Tamam, bunlar yapılması gereken şeydir. Zaten hekimlerimiz de bunu söyleyecektir. Lakin aynı şekilde de ruhsal sağlığımıza da dikkat etmeliyiz. Çünkü ruhsal olarak nasıl ki biz bilgi kirliliği diyoruz. Şu an WhatsApp gruplarında olsun, diğer internet sitelerinde olsun o kadar çok yaygın yanlış bilgiler dolaşıyor ki. Ve ben bunu söylemek istiyorum ki insanlar aslında bu bilgiyi yayarak diğer insanlara tehlikeye salıyorlar. Tamam, koronavirüs tehlikelidir. Lakin başka insanlara çeşit çeşit hastalıklar vardır. Bu kalp rahatsızlığı olabilir, tansiyon rahatsızlığı olabilir. Bu insana bunları asma okuyarak... Asma, bronşit olabilir, aynen öyle. Tenesüsüne çatışmaz. Aynen. Amele gelebilir insanlarda. Psikolojik olarak insanlara çok zarar veriyorlar ve bunun bence mesuliyetini kaldıramazlar. Yani bir insanın da ölümüne sebep olabilirler. Buna çok dikkat etsinler. Yani asılsız haberleri okumasınlar. Şimdi bir şey söyleyeyim. Bakın, şimdi bizim Bərdədən bir canlı bağlantımız olacak. Doktor sizin xəstənizdir. Bağlantı eləyəcək ve bugün çok canlı bağlantılar eləməyə çalışacak. Görürsünüz, studiyamız bomboş. Ara mesafelerimiz tam aralı. Burada oturan her bir şəxsin çıxmaq icazəsi olduğuna göre buradadılar. Eyni zamanda televiziya işçilərinin də. Yəni bu demək deyil ki, yəni insanlarda belə bir fikir yaranmasın ki, siz işləyirsiniz, qazanırsınız. Yox. Hətta bugün dövlət məsələlərində işləyən insanlar da var ki, hansı ki onlara evdə oturmaq məsləhət görülüb, amma onlar işləmir. Hətta bizim onlara paxıllığımızdır ki, işləmirsən, evdə oturursan, sən maaşını alırsan, amma mən işləyə-işləyə yenə də zəhmət çəkirəm, yenə də buradayam deyə. Bax, belə bir anlayış var. Amma televiziyada televiziyadır. Televiziya yayımçıdır. Televiziya burada olmalıdır. Qarşınızda olmalıdır və sizə məlumat atlandırmalıdır. Və hal-hazırda istəyərdim ki, çox üzr istəyirəm, istəyərdim ki, bir Skype bağlantımızı qoşulaq və hər vaxtınız xeyir olsun. Almaz xanım. Hər vaxtınız xeyir olsun. Hardan qoşuldunuz bizə? Bərdədən. Nətərdir vəziyyət? Evdə, işdə vəziyyət yaxşıdır mı? Yaxşıdır, zar müəllim, çox yaxşıdır. Sən Allah uşaqları çölə buraxma ginan. Yəni, qoy getməsinlər, evdə otursunlar. Yox, zar müəllim, evdə də, həm evdədir. Nə iş görürsünüz evdə? Bana varsınız evdə? Heç zar müəllim, oturmuşuq hamımız. Evdə 2 dənə balaca uşağımız var.
deyilənlərə rəayət edirik. Sizin dediklərinizi əməl edirik evdə oturub. Allah köməyiniz olsun. Sən bugünə qədər çox yerə getmişdin müalicələrə. Nə qədər pullar tökmüşdün, ətək-ətək, deyilmi? Hə, qızım, anam, eşidirsən məni? Aha, doktor, yanınıza nə zaman gəlmişdilər adamlar? Təxmini bir aydan, yəni bir ay civarındadır, biraz daha çox. Hansı ki, daha öncədən bildiyimiz virusu var idi. Müayinələrini elədik, nəticələrimiz var. Bu da eyni zamanda biz koronavirus deyirik. Bunun da təhlükəsi, qorxusu, bir baskısı, təzyiqi var üzərində. Yəni virusun var və s. Bəli. Yəni, yəni adam düşünün ki, adam gedir bir yerə, müayinə olunur və yanlış müayinələrdən adama sənin virusun var deyilir. Və adam bütün bunun stresi ilə nə qədər dərmanlara pullar tökür və həqiqətən də artıq özündə formalaşdırır və belə getsə insanın özündə əmələ də gələ bilər hətta, deyilmi? Dünəndə... Ha, deyəsən, məndə var, məndə var, məndə var, deyil ki, indi psixologumuzdan bunu da aydın danışacaq. Qeyd elədi, bədbinlik, pessimizm o ölümün yarısıdır. Yəni, bir düşünün, bir var, hələ yoluxmayan virusun stresi, bir təvar o artıq səndə var. Yəni, onun stresi bu ailədə də eyni məsələ idi. Müayinələri nə elədik? Müayinələrimiz var. İndi, təbii ki, bilirik, gələ bilmirlər bu karantin məsələlərlə bağlı. Biz sadəcə rahatlasınlar deyə nəticələri deməliyik, hansı. Nəticə əslində çox ürəyəçandır, çox yaxşıdır. Nədir nəticə? Bu görə özlərin görə bilirikmi təkrar, canlıya bağlana bilirlərmi? Bir daha təkrar canlıya bağlayaq, nəticəni bir daha deyərik, zəhmət olmasan, deyəcəyik onları. Buna qədər əslində vərəm və hepatitdən ölüm sayısı ilk ikilikdə idi. Artıq onlar düşdü 2 və 3-cü yerə, koronavirusdan ölüm sayı onun üzərinə qalxıb. Yəni, əvvəllər bir fikir var idi, qrip və s. kimi deyək də ciddi bir şeydir. Artıq görürük ki, yox, ciddi deyil, yəni kifayət qədər qalıcı təsir var. Az öncə qeyd elədiyimiz evdə qal eyni zamanda onu yolxan insan bir saatlı bomba kimi ailəsi üçün təhlükə. Əsas məsələ budur, o deyir, mən qorxmuram. Xəttə gəldilər təkrar, gəlsinlər zəhmət olmasa. Eşidirsiniz bizi? Bəli, bəli, mənim biraz problem oldu. Ebi yox, ebi yox. Biz tez qutaracaq ki, sizin də megabaytınız var. Bilirəm, bu saat bu internetlər daha çox istifadə olunur və inanıram ki, Azərbaycanda olan o mobil şəbəkələr də insanlara bunu güzəşt eləyərlər. Çünki bu Wi-Fi-dan, internetdən insanlar evdə otururlar, istifadə eləyirlər. Yəqin ki, yaxın günlərdə onlar da, düzdür, onlar da biz bilirik ki, koronavirusla mübarizə fonduna çox böyük büdcələr ayırıblar, çox böyük məbləğlər sərf eləyiblər. Amma bizə indi hal-hazırda eyni zamanda internetlərdən o informasiyaları almaq da önəmlidir. Ona görə istəyərdik ki, onlar da belə bir təşəbbüslər göstərsinlər. Pulsuz, bilmirəm, internet mi təşkil etsinlər insanlara, yoxsa nə? Yenə də çıxdılar. Tamam, bir də qoşarsınız. Doktor, ümumiyyətlə, cavablarımız bunlardır da, hə? Bəli, bəli, cavablarımız bunlardır. Yəni, hepatit başlanğıc analiz pozitividir. Yəni, virus yoluxub. O qeyd edirik ki, deyək ki, keçirilən müalicə və yaxud da orqanizmin öz imkanları hesabına virusun neqativləşməsi olur. Almaz xanımda da həmən məsələdir, oradan nəticəni görürük, təyin olunmadı. Yəni, sağlamdırlar. Sağlamdırlar, heç bir problemi yoxdur. Yox, sadəcə ildə bir dəfə kontrol olsunlar, başqa ilə bir şey. Qoşula bilirlərmi uşaqlar? Qoşulan kimi mənə həmən söylüyün ki, biz qoşdunuz, aha, gəlin canlıya bağlanaq. Emosiyalarını bir görək insanların, yəqin ki, indi bizi eşitmədilər, nə söylədiniz orada, indi yəqin ki, eşidəcəyik, onları biz görməyə çalışacaq. Bu arada söyləyim ki, evdə qalmağınızın önəmli tərəflərindən biri də başqalarını yoluxdurmamağınızdır və spirt maska problemi yaxın günlərdə həllini tapacaq, İbrahim Məmmədov söyləyib, Nazirlər Kabinetinin mətbuat katibi və... Bilirsiniz ki, çox yaxın günlərdə bu barədə də çox, belə deyək də, bir sıxıntımız olmayacaq inşallah. Artıq koronavirusa yoluxma halları artır. Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib, yoluxmanın sürəti sağalmanı dəfələrlə üstələyir. Yəni, yoluxduğumuz zaman artıq bu insanlardan nə qədəri sağ qalacaq, nə qədəri yaşayacaq, nə qədəri yaşaya bilməyəcək, bunu tam ciddiyə almaq lazımdır. Məncə doktorlarımız da bunu söyləyərlər ki, insanlar bunu ciddiyə alsınlar. Alo. Yoluxma bir dəqiqə başlayır. Alo, eşidirsiniz məni? Bəli, bəli, sağ olun. Xəbəriniz olsun, sizdə təyin olunmadı. Çox sağ olun, Allah razı olsun, Zarim əllim.
Allah sizə Fərrux müəllimə can sağlığı versin. Çox sağ olun. Allah sizə dəyməsin. Allah sizə də dəyməsin. Özünüzü qoruyun. Özünüzü qoruyun, çölə bayra çıxmayın, evdə qalın, rahat olun. Yaxşı mı? Bizim mənim anamda hepatit C yoxdur da, yəni o xəstəlik yoxdur. Yoxdur. Olub nə vaxtsa, amma indi heç bir təhlükəsi yoxdur. Narahat olmayın, rahat yaşaya bilər. Təmizdir, sağlamdır, heç bir virusu yoxdur bir dəqiqə, hepatit C ilə bağlı. Çox sağ olun. Siz sağ olun, sağ olun, təşəkkür edirik. Və növbəti bizim qonaqlarımızı da qoşacağıq və bir çox məşhurlar da bu arada bir kampaniyalar keçirdilər evdə qalmaqla bağlı. Eyni zamanda bizim dəyərli bəstəkarımız Nailə xanım çox gözəl bir mahnı bəstələdi və məşhurlar da onu ifa elədilər. Və bizim məşhurlarımızdan, məşhur idmançılarımızdan biri Rafael bəy də özü bir müraciət ünvanlayıbdır bütün insanlara. Gəlin bərabər eşidək Rafaelı. Salamlayıram. Bu çətin günlərdə hamına səbir və güc arzu edirəm. İnşallah biz bu sınaqdan da uzaq çıxacağıq. Biz dözümlü xalqıq. Evdə qal, idmandan qalma. Bundan ayrı düşən rəqsanə. Əzizlər, gözlərinizi qoruyun. Sizdən uzaqda olsaq da ürəyimiz sizinlədir. Tanınmış, niyə övladından ayrı düşdü? Balası ilə görüşə bilməyən sənətçinin etirafları bizimlə səndə az sonra. Bizimlə sən bu dönəmdə də xeyriyyə işlərini davam etdirir. Daha iki evin qapısını döydük, iki ailənin sevincinə səbəb olduq. Köməyə ehtiyac duyan bu insanları da unutmadıq. Qadadovlar və Hacıyevlər ailəsinin ürək sözlərini birazdan eşidəcəksiniz. Bəli, mən istəyərdim ki, o bir dördəmlərin ailəsindən olan görüntülərimizi təqdim eləyək sizə. Dörd uşaq birdən dünyaya gəlib ailədə və çox qəribə bir, belə deyək də, abu hava və biz fikirləşdik ki, onlara mütləq dəstək olmaq lazımdır. Vəloğlu şirkətinə xüsusi təşəkkürümü bildirirəm. Həm Fredo bezləri ilə onları təmin etdi, həm qidaylarla təmin etdilər. İzləyək, görək nələr baş verir burada. Salam, necəsiz? Sağ olun, necəsiz? Xoş gəlmişsiniz. Çox sağ olun, yaxşıyıq. Bildiyiniz kimi, xüsusi karantin rejimindəyik və sizləri studiyamızı dəvət edə bilmirik. Amma bu o demək deyil ki, biz sizi yaddan çıxartmışıq. Həmişə bizim yadımızdasınız. Sizə bizimlə sənin adından ərzaq payı və Predo bezləri gətirmişik. Qaydalara əməl edirik, içəri daxil olmuruq. İndi mən sizə əllərinizi dezinfeksiya edək. Çox sağ olun, Allah sizdən razı olsun ki, bizi unutmursunuz. Axşam-axşam da gəlib qapımızı döyüb, bizi sevindirirsiniz. Allah Zahur qardaşdan razı olsun ki, bu gördüyünüz bu evi 3 aydır ki, Zahur qardaş evin pulunu verir. Üstəlik pampresləri Zahur qardaş ödəyir. Allah köməyi olsun, Allah min qatını versin. Yəni, valla, mən nə qədər desəm, nə qədər eləsəm az olar. Yəni, Allah ürəyinə görə versin. Yəni, Allah zəhmətinizi hədər eləməsin. Başqa nə deyim bilmirəm, yəni çox sağ oldan başqa, yəni Allah razı olsundan başqa nə deyim bilmirəm. Yalnız mənim də Zahur qardaşa dəstəyim, köməyim o olar ki, yalnız dua eləyə bilərəm. Yəni, Allah xalqımızı bu bəladan, bu çətinlikdən qutarsın inşallah tezliklə. Ehtiyacı olanlara Allah hər şey bir qafa açsın. Çox sağ olun, təşəkkür edirik. Sağ olun, çox sağ olun, qızı alan edin. Sağ olun. Sağ olun. Bəli. Bax, bir ailəyə beləcə bir dəstəyimiz dəydi, öz ailələrimiz də hansılar ki, bunlarla biz mütəmadi olaraq çalışırıq və mən çox xahiş eləyərdim ki, siz də qonşunuzda olan bir ehtiyacı olan insan varsa, nə olar, bir üç zəmbil evə gətirirsiniz, o da gözə baxa-baxa görür ki, sən evindən yuxarı pis günün ömrü, baxın, pis günün ömrü az olar. Bu təkcə bizim xalqımız üçün gələn bir bəla deyil, bu bütün dünya üçün gəlmiş bir bəladır. Və bütün dünya bugün savadlısı da, alimi də, savadsızı da, cahili də, kamili də, hamısı bununla məşğuldur, bu haqda düşünür. Nə etmək lazım? Mən bugün səhər-səhər Amerika ilə bizim tanışlar var orada, əlaqə saxladım və söylüyorlar ki, eyni situasiya burada da var. Sözə baxmayanlar da var, çölə çıxanlar da var və karantin rejiminə riayət edənlər də var. Apteklərdə maska qıtlığı da var, spirt qıtlığı da var. Yəni, bütün bu təkcə Azərbaycanda deyil.
biz necə yaşayacağıq deyənlər də var, nə yiyəcəyik deyənlər də var. Bütün bunların hamısı hər yerdə var. Yetər ki, bir balaca səbirli olaq. Rica edirəm sizdən, yalvarıram sizə, xahiş edirəm. Səbirli olaq. Səbirli olaq ki, bir-birimizə dəstək olaq, əlavə şeylərlə yükləməyək bir-birimizi. Yəni, bu pandemiyanı daha başqa bir böhranların içərisinə soxmayaq və başqa böhranları da içimizə soxmayaq bu arada. Və mən düşünürəm ki, burada ən gözəl şey nədir? Səbir. Müharibələr görmüşük biz. Qarabağ müharibəsini görmüşük biz. Bizim böyük vətən müharibəsini görən insanlarımız olub, dədələrimiz, babalarımız olubdur. O müharibələr ki, onlar bir dənə düşün, biz özümüz Şuşadan gəlmişik də. Bunu hər dəfə mən efirdə vurğuluyuram və demişəm də. Mən onun başqa bir tərəfində demək istəyirəm sizə. Bizim Şuşadakı yaşayışımız inanılmaz dərəcədə gözəl, yüksək. O bir söz var dilimizdə deyirə, yağ bal içərisində yaşamaq. Belə bir yaşayışımız olub. Və biz oradan məcburi köçkün düşüb gələndə, o güllə buranın altında yalnız bir vertolyotla çıxıb gələndə, Biz gəldik elə bir şəraitə girdik ki, çiğ kərpişdən bir otaqlı bir yerə. Hansı ki, mənim anam, atam əllərini göyə açıb dua edirdilər ki, Allah, xalqımızı və balalarımızı qoru. Biz o anda heç yemək dərdi bilmirdik ki, yemək var, yoxdur, yemək olacaq, olmayacaq, bizə kim pul verəcək, nə tər olacaq. Bir dənə dua vardı ki, Allahım, sən bizi bu bəladan qurtar deyə. Və nə qədər bunun əzabını çəkən insanlarımız oldu, məcburi köçkünlərimiz oldu. Hansılar ki, 1 milyondan artıq qaçqınımız çadırlarda, vaqonlarda yaşadılar uzun müddət. Uzun müddət bir qarnac, bir qarnı tox. İnşallah pis günün ömrü az olar. Biraz səbirli olaq, rica edirəm hər birinizdən. Səbirli olaq. Mən yadımdadır, mən uşaq idim, mən heç valideynimin qabağına qaçıb demirdim ki, mənə yemək ver, mənə fuşeyi niyə almırsan, mənə niyə bu, məsələn, velosiped getmədin, almadın, mənim niyə belə bir maşınım yoxdur, mənim niyə oyuncağım yoxdur, mənim niyə kitabım yoxdur, mən niyə bir paltarda hər gün bunu yuyub ütülüyüb mənə geyindirib məktəbə yola salırsan, mən bunu dilimə gətirib heç vaxt bizim ailədə heç bir uşağımız dilimizə gətirib deməmişik. Çünki bilmişik ki, anlamışıq ki, bu ümumi bir bəladır. Sənin bir şalvarın varsa, başqası ümumiyyətlə heç əynində paltarı yoxdur. Yəni, gəlin buna qarın niyyəti ilə baxmayaq bu məqamlara. Rica eləyirəm, 10 günə, 15 günə, 1 aya heç kim acından ölmür, ölməyəcək də. Lazım olacaq dəstək olan insanlarımız var, dövlətimiz var, dəstək olur bizə. Olacaq da bizə dəstək. Bütün dünya dövlətləri öz əhalisinə, xalqına, millətinə dəstək olmağa çalışır. Bilmirlər ki, bu epidemiya ilə uğraşsınlar, bilmirlər ki, insanlara evdə qal söyləsinlər, bilmirlər ki, insanlara ay cəmaha çıxmayın, sən, mən çıxdımsa və mən təmasımız tamam, hətta kadr arxasında da biz bir-birimizdən belə aralı qalırıq. Mən nə bilim ki, Məmməd, Vəli, Qulu, Zaur, nə bilim kimsə buna rəyət eləyib yoxsa yox. Gəldi əl təması, üst təması, harasa toxundun. Biz bilirsiniz, burada bütün dünya bundan uğraşır. Bunun böyük bir pandemiyadır, böyük bir problemdir. Biz durub burada ideyalar ortaya qoya bilmərik. Bizim və bizdən əlavə bütün televiziyaların və mən seyr eləyirəm, bütün dünya kanallarının yeganə çıxış yolu olaraq səsləndirdiyi ifadə evdə qalmaqdır. Ruslar bir cürə deyir, Azərbaycanda bir cürə deyir, evdə qal, hashtaglar paylaşılır. Və bunun ən böyük yolu budur. Rəqsanə ilə bağlanmaq istəyirəm canlı bağlantıya. Rəqsanə, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir olsun. Necəsən, əzizim? Nə var, nə yox? Evdəsən? Bəli, bəli. Çox təşəkkür edirəm. Çox sağ ol. O qədər gözəl danışırsan ki, valla, mən bir söz demək istəyirəm buradan. Bütün Azərbaycan xalqına mən demirəm. Sadəcə yalvarıram. Sadəcə xahiş edirəm. Çünki biz hamımız qəriblikdəyik. Bizim ailəmiz, balalarımız, anamız, atamız, evlatlarımız orada qalıb. Heç olmasa bizim ölkəmizə qayıtmamız üçün xahiş edirəm. Özünüzü qoruyun ki, bu bəlalar üstümüzdən çəkilsin. Sakit ölkəmizə gəlib gedə bilək, anamızın, ailəmizin içində ola bilək. Bax, bu hal-hazırda mən demək olar ki, 10 nəfərə yaxın insana köməklik göstərirəm burada. Yəni, öz millətimizə. Bilirsiniz, bax, müğənnilərimiz burada qalıblar, sənətçilərimiz... Nicat orada qalıb, mən gördüm, dünən də Nicatı sənin yanında gördüm, Rəqsanə. Nicat da qalıb orada. Bəli, Nicat buradadır, hal-hazırda da mənim evimdədir. Yəni, öz millətimizə, xalqımıza dəstək çıxmalıyıq. Xahiş edirəm, 10 gündən, 15 gündən, heç nə olası deyil. Heç kəs də acından bugünə qədər heç kəs eşitməyib ki, acından kimsə ölüb. Bu dövlətimizin, siz inanın ki, bura Rusiya kimi böyük bir dövlətdir.
Burada da çətinlik var. Burada da Rəksanə, mən istəyərdim ki, bax sən müsahibələrində hər dəfə vurğuluyurdun ki, bir çörəyə möhtac qaldığım günlər olub. Zamanında. Amma ölməmişik. Amma acından ölmədin. Bizim hər birimizin həyatında bir çörəyə məruz qaldığımız, yəni ehtiyacımız oldu. Biz tələbəlik vaxtı, bir mən demirəm, belə olsun, Allah eləməsin, bizi dövlət o vəziyyətə gəlib çıxmarıq ki, biz elə gedək, məsələn, mən yadımdadır ki, bizim bir pendir bankamız vardı, onun dibində yığılırdı, qalırdı. Bəzən o valideynlərimiz həftədə bir dəfə bizə yemək göndərirdilər axıda, yemək, içmək, ərzaq, burada, məsələn, valideyndən ayrı qalan tələbələrə. Biz bəzən orada o qırıntıları da yığırdıq, axır-axırda biraz gecikəndə, qırıntılar da yığırdıq çörəyin arasında, bir qarnac, bir qarnı tox. Və biz elə bir tələbəlik həyatımız belə keçibdi, bizim qaçqınçılıq həyatımız belə keçib. Zahar qurban olun, bu günlərim hamımız bir-birimizə dəstək olmalıyıq və dövlətimizin ətrafında hər birimiz köməkliyə eləməliyik. Azərbaycan dövləti valla o qədər böyük dövlət deyil, amma bu günlərim hər bir hazırlıqlar görürlər. Sizin üçün günlərlə efirdə siz aparıcılar, bizim üçün sağlam yaşamamız üçün, adi insanlarıq da biz, nə olsun müğənniyik, amma hamımız vətəndaşı, yalvarırsınız, xayiş edirsiniz. Evdə qalmaqla 5 gündən, 15 gündən heç nə dəyişməyəcək. Acından da heç kəs ölməyəcək. Kimin imkanı var? Ev yox, qonşusuna, dostuna, yaxınına əl tutsun, kömək eləsin. 10 nəfər insan söylədiniz, 10 ailə dediniz, Rəksanə. Bu ailələr imkansız ailələrdir, yoxsa necə ailələrdir? Bəli, bu ailələr imkansız ailələrdir. Artıq demək olar ki, 2 aydan çoxdur yoldaşım mənim himayəmdədirlər. Demək olarlar yeməkləri, ərzaqları. Ondan sonra geyimləri, hal-hazırda demək olar ki, evimdə bu dəqiqə mən ən aşağı bir 8 nəfər adam var. Bu da hamısı Azərbaycanlılarımızdır, özümüzünkilərdir. Onlar haradadırlar, göstərə bilərsən, onları göstərə bilərsən. Elə gəlsin, bax, bir Nicat yanımda. Əlindəki telefondursa, al qaldır, göstər də. Al qaldır, göstər. Baba, göstərim. Baba, biri görsün, mən evimdə qalır. Nicat, salam. Nicatla tanışdığım olmuyor. Allah razı olsun, sağ olun. Bax, heç mən yəni evimdə dostum olmayıb Nicatla, valla, amma sahib çıxdıq ki, yəni bu çətin vəziyyətdə çöldə qoyası deyil ki, o daim evində daxil olun, ona görə çölə çıxmırlar. Sonra kimlər var? Ondan sonra, bax, bir nəfər də bu yenə də mənim nə qohumum deyil, nə əqrabam deyil, yenə sahib çıxmış evdəyik. Yəni demək olar ki, evimiz bizim yataqxana vəziyyətindədir. Hara girsən evdə adamlar, yəni hamını gətirmişəm evdə bir yerdə qalır, 7-8 nəfərə yaxın demək ki, yuxarıda adamlar evdəyik. Rəksanə, bilirsən, bəzən evlər böyük olar, amma qəlblər o qədər balaca olar ki, ora evə heç kimi qəbul eləyə bilməzsən. Amma bəzən ev balaca olar, amma qəlbin geniş olar, ora nə qədər insan sığar. Amma sənin həm evin də genişdir, maşallah olsun, Allah daha artığını qismət eləsin sənə, qəlbin də genişdir. Düşünürəm, ona görə də bura hər kəs sığa bilir. Təşəkkür edirəm, amma mən xahiş edirəm, əzizlərim, mənim anam da həm şəkər xəstəsidir, həm ürəyimdən əməliyyat olum, 65 yaşını keçib. Yəni, bu günlərim anamın başına bir iş gələsi olsa, mən bu şeylərə görə anamın yanına qayıda bilmirəm. Mən də burada qalmışam, xahiş edirəm, yalvarıram sizə, nə olar, evdən çölə çıxmayın. Nicat, Nicat. Bir müddət özü bizi qoruyun. Nicat darıxıb kimlərdən ötürü? Desin görək, kimi var, kimlərdən ötürü darıxıb? Sağ ol, ilk öncə hər birinizi salamlayıram. Təbii ki, mən də darıxıram, övladlarım üçün, anam üçün, yaxınlarım üçün. Mən də buradan bütün xalqımıza hər kəsə səslənirəm ki, bir 17 gün olar, mən evimdən çıxmışam, 17 gündən çox da artıq. Mən də məcburam, deyilənlər hər bir şeyə əməl edək, evdə qalaq, evdən bayraq çıxmayaq. Mən bu arada bir şey qeyd eləmək istəyirəm, Rəksanə xanıma böyük təşəkkürümü bildirirəm. Bu çətin bir zamanda, çətin bir, təhlükəli bir virusda, yəni bizi bizə öz qapıları açdı. Rəksanə xanımın evində körpə uşağı var. Buna baxmayaraq bizi çöldə qoymadı, bizi tək buraxmadı. Mən Rəksanəyə bir şey söyləmək istəyirəm. Əzizim, gözəl dostum, mən çox kövrəldim sənin attığın bu addımlardan. Mən sənə çox təşəkkür edirəm. Allah səni var eləsin. Nə yaxşı ki varsan. Allah millətimizi qorusun. Çox sağ olun. Öpürəm sizi. Özünüzü qoruyun. Allah əmanət olun. Bir-birimizə dəstək olaq. Çox sağ olun. Var olun. Titrəyən uçunan çıraq kimiyəm. Hardasan. Baxın, bu kövrəlmələr xalqımız üçündür. Cəmaatımız üçündür. Rica eləyirəm.
Nə olar, gəlin, gözəl yay gəlir qarşıdan. Gəlin elə eləyək ki, o yayımızı görə bilək. Gəlin elə eləyək ki, payızımızı görə bilək. Gəlin elə eləyək ki, o gözəl regionlarımızı görə bilək. Gəlin elə eləyək ki, valideynlərimiz də bu günləri görə bilsinlər. Balalarımızın xeyir işlərini görə bilsinlər, sevinçli anlarını görə bilsinlər. Həqiqətən çox çətindir, başa düşürəm. Evdə qalmaq, bunun iqtisadi tərəfi var, bunun digər tərəfləri var. Anlayıram. O qədər gözəl başa düşürəm ki. Amma bu bir müddətlik bir sıxıntıdır. Rica edirəm. Biraz səbirli olaq. Səbirli olaq. Qarşıda reklamlarımız var. Və reklamlardan dərhal sonra studiyamızda olacağıq və bizim ehtiyacı olan insanlar var ki, hansı ki onları efirimizə qoşacağıq. Mən sizin bir balanız kimi, oğlunuz kimi, qardaşınız kimi, doğmanız kimi, nə bilim, illərdir, 18 ildir baxıb sevirəm dediyiniz, etibar etdiyiniz bir insan kimi sizdən xahiş edirəm. Evdə qalın. Gəncəyə bağlanırıq hal-hazırda. Sizə bir sürpriz var Gəncəyə. Hər vaxtınız xeyir olsun. Axşamınız xeyir, salam. Nə tərsiniz, anam? İsa, necəsən, İsa? Sağ olun, canım mənim. Nə tər görürsən, qardaş? Şükür, yaxşı. Yaxşıdır. Salam, İsa. Sağ. Necəsən, İsa? Xəlid o. Sağ olun, yaxşısın, Allah razı olsun sizdən. No, İsa indi deyir ki, hər şey yaxşıdır. Sözsüz ki, İsa'nın gözündəki olan əməliyyat, yəni ki, bu adicə bir əməliyyat deyil. Bəli, buyunuz gişə köçürülməsidir, köçürülməsidir bu. Yəni ki, İsa azdan çoxdan bir 8 ay hələlik, yəni ki, öz əziyyətini çəkəcək. No, mən sənə çatdırmaq istəyirdim ki, yəni ki, onun görmək qabiliyyəti birinci günlərdən, yəni ki, o əməliyyatdan olmamışdan qabaq, yəni ki, görməsi, yəni ki, daha yaxşıdır, bu həqiqətdir. Amma İsa'nın yəni ki, progresi, yəni ki, istər-istəməz, yəni ki, get-gedə olacaq. Və 8 aydan sonra biz İsa'nın gözündəki olan tikişləri çıxardıb və onun gözündə ayrı bir əməliyyat edəcəyik, yəni ki, onun görməsini yaxşılaşdırmaq şərti üçün. İnşallah. Bu birinci bir etap idi, yəni ki, onun ikinci etapı olacaq. Bəli, bəli, bəli. Və İsa inşallah, yəni ki, maşallah yaxşı olacaq. Nə tərsiniz? Gəncədə nə tərdir vəziyyət? Cəmaat çölə bayra çıxmır ki? Yox, yox. Belə də heç kəs polislərdir. Hamı evdə oturur, belə qonşularımız, özümüz evdəyik, evdə qalırıq. Sən Allah özünüzü qoruyun, özünüzü qoruyun. Ən önəmlisi özünüzü qorumaqdır. Qorumalıdır özünü ki, bəladan qutaraq. Amin inşallah. Bir deyəcəyiniz var mı, bir istəyiniz var mı? Sizin rəhbərliyinizə, sizə zar olun, sizin o komandanıza çox sağ ol deyirik. Həli doktorun əlindən öpürəm. Çox sağ ol, o qızıl əllərindən. Vallahi sizi görəndə sevindim. Həli doktor. Biz sizi heç vaxt unutmarıq. Biraz əhval ruhiyyəli də olun. İnşallah pis günün ömrü az olar. Tezliklə bitər bu günlərimiz. Və qara üstümüzdən yox olsun, getsin, tutarsın. Amin. Cavanlar yazır. Bilirsiniz, insan bəzən maddiyyatı düzəldikcə, imkanları düzəldikcə gözü çox şeylərdə olur və bir doymuş məhlula çevrilir. Fikirləşirsən ki, maşındır, var, ev var, filan şeyim var, filan yerdə olmuşam. Sanki dünya sənin üçün maraqsızlaşır. Sanki təbiət özünün nə qədər önəmli olduğunu bizə bir daha sübut elədi. Və bir daha söylədi ki, ey bəni insan, mən hər zaman sənin üçün maraqlı olmalıyam. Məni sevməlisən, məni qorumalısan və sənin üçün əlində olan şeylərin dəyərini bilməlisən. Baxın, elə insanlar var ki, deyir ki, burnumun ucu bilirsiniz. Bax, burada oturanların burnunun ucu nədən ötürü göynüyübdür? Söyləsin, doktor sən. Golf çox, oynamaqdan ötürü 100%. Şey üçün, bəli. Sizin burnunuzun ucu nədən ötürü göynüyür? Nə etməkdən ötürü? Kitab okumaq. Ha? Kitab okumaq ən sevdiyim. Yox, yox. Hal-hazırda etdiyiniz şeylər var, indi etmirsiniz və ondan ötürü çox özlənmisiniz o şeyi etmək üçün. Dışarıda dolaşmaq. Siz? Sahildə. Təbii ki, həftədə bir futbol oynayıb rahatlayırdıq bu dəqiqə. Ay, sağ ol. Siz, Hüseyin doktor? Vallahi mən papaz kimi səslənməsin doktor. O xəstələri öpüb qucaqlamaqdan ötürü. Bax, eynən mən bura gələn o insanlardan ötürü, onları bağrıma basmaqdan ötürü darıxmışam.
təbiətə çıxıb, bax o təbiətdə oturub, o meşənin ortasında bir mangal qoyub içərisində, nəsə bir şey. Ən adi şeylərdən ötürü darıxmışıq. Mən sənə söz verirəm ki, Zavur, mən gələn dəfə sənə 100% qəbələ gedəcəyəm. İnşallah. Bilirsiniz, söhbət ondan gedir ki, bu sahədə insanlar, demir, ən varlı adamı da soruşsan ki, sən nədən ötürü darıxırsan, deyəcək ki, qardaşı, heç nə, mən heç Amerikaya getmək istəmirəm, Fransaya getmək istəmirəm, dünyanın heç arasını gəzmək istəmirəm. Bir dənə, məsələn, çıxım gedim öz dostlarımla bir kafedə oturum, bir stəkan çay içmək istəyirəm. Ona görə mən keçən dəfə demişdim ki, yəni ki bizim, ümumiyyətlə bizim yox, ümumiyyətlə bütün dünya dəyişiləcək. Bütün dünyanın İnşallah, bəli. Skype-la sağollaşırıq və mən istəyirəm ki, biz burada oturduq, amma oturmağımıza rəğmən əli boş qalmadıq, nə etdik? Komandamız adından Bərdədə ehtiyacı olan ailələrə, hansılar ki o ailələr çox uşaqlı ailələrdir, bunların ehtiyacı var, qidalar göndərdik, yardımlar göndərdik və bizim xəyyam bunları orada çox peşəkarcasına icra etdi. İstəyirəm birlikdə izləyək onu. Deməli, Zahir bəy tapşırıq verdi ki, bizim rəsən komandası adından Bərdədə yaşayan 60-70 yaşlı Tinzalə ananı ziyarət eləyək, çünki o tənhadır və belə vəziyyətdə onun üçün çıxmaq mümkün deyil. Ona görə Zahir bəy tapşırıqla uyğun olaraq bizim rəsən komandasının adından göndərilmiş bir aylıq əzzaq tədariki Bərdə şəhər Lənbəran kəndində yaşayan çox uşaqlı ailəsi olan Kifayət xanımın evindəyik və hal-hazırda da ərzaqları həmin ailənin üzvlərinə təqdim edirik. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Deməli, Zahir bəy tapşırıq ki, Rəbiyə nənənin. Rəbiyə nənənin adı Rəbiyə deyil, amma? Hə, evini ziyarət elə. Rəbiyə nənənin anan həm də Rəbiyə xanımın qızıdır. Siz də onun qızısınız. Siz də üç övladınız var. Şükür Allah, pis günün ömrü az olar. Nə söylürdü o adam orada, dinləyək bir. Belə gündə bizi yadırqamadı, bizim ürəyimizi açdı. Bu işsizliyin, gücsüzlüyün olmayan vaxtı, hamının arzusuz olan vaxtı, evində oturan vaxtı. Valla gedirəm oradan bir dana önə yığam, indi bağlanıb yığmaq olmur, satmaq olmur. Allah onu bir balasınızın eləsin. Bizi yaddan çıxartmadınız. Allah nə varsa başından töksün. Allah onun ümidini gün eləsin. Xəyam, sənə çox təşəkkürümü bildirirəm. Çox sağ ol, minnətdaram ki, bax, bu dar məqamda sən bizim orada əlimizdən tutdun, bunları etdin və bizimlə sən komandasının adından mən təşəkkürümü bildirirəm. Biz xəbərlərə bağlanacaq, xəbərlərdən dərhal sonra isə sizinlə bərabər olacaq. Sizin üçün buradayıq, sizə görə buradayıq ki, siz evdə qalasınız. Bilmirəm nə dərəcədə sizin qəlbinizə yol tapıb bu fikri sizə ciddiləşdirə bilirik ki, evdə oturmaq lazımdır. Tünzalə də indi hal-hazırda. Tünzalə! Necəsən, əzizim? Yaxşıyım, çox gözəl. Birazdan səndən bağlanacaq, əzizim. Birazdan bağlanacaq, görək nə edirsən, nə iş görürsən. Bəzi xəstələrimiz var ki, onlar evdən çıxmaq məcburiyyətindədirlər. Çünki milli onkologiyaya gedirlər və digər bilirsiniz, prosedurlar var, bunlardan keçməlidirlər. Dərhal sonra isə buradayıq, qarşıda xəbərlərimiz var. İzləyin, qoruyun özünüzü, balalarınızı qoruyun, doğmalarınızı qoruyun, xahiş edirəm. Qoruyun özünüzü ki, işıqlı sabahı görə bilək. Tünzalə hal-hazırda telefon bizim canlı bağlantımızdadır. Tünzalə, eşidirsənmi məni? Salam, necəsiniz var? Yaxşıyam Tünzalə, özünü necə hiss edirsən? Həm də olsun, çalışıram, yaxşı olam. Siz necəsiniz? İşləyirsənmi, çıxırsanmı, yoxsa çıxmırsan çölə? Hər halda çıxmamalısan. Hər halda, əslində, əvvəla təşəkkür etmək istəyirəm. Bütün televiziya həmkarlarıma, televiziya işləyən həmkarlarıma, sizə, sizin şəxsinizdə, bütün aparıcılarımıza ki, bizləri əziyyət çəkib belə məlumatlandırırsınız. Həkimlərimizə dərin təşəkkürümü bildirirəm. Qayğımızı çəkirlər. Onlar da istəyirlər vaxtlarını ailəsindən keçirsinlər, amma xəstələrlə bir yerdədirlər. Mücadilə aparırlar ki, biz sağ-salamat olaq. Bütün insanlara üzümü tutub demək istəyirəm ki, evdə qalın. Tünzalə, mən bir şey soruşmaq istəyirəm səndən. Sən indi işləmirsən, mən bildiyim qədəri ilə. Çıxmışam, tamamilə çıxmışam işlə. Tamamilə çıxmışsan. Bəs nə ilə dolanırsan, nə yersən, nə içirsən? Həm də olsun Allaha.
Yox, Allah həmd olsun, təbii ki, mən də başa düşürəm. Amma real bir şey istəyirəm, öyrənim ki, dolanışığın hardandır sənin, gəlirin yoxdur, yoldaşın da çalışmır bu saat, sən də çalışmırsan. Teatrdan maaş alıram. Nə qədər? Mən 400 manata yaxın maaşım var. Bir söz demək istəyirəm, Zahar. Bir neçə gündür mən onkologiya gedirəm, səhhətimlə bağlı. Və mən orada əvvəla bütün onkologiyanın işçilərə təşəkkür bildirmək istəyirəm. Başda akademikimiz Cəmil müəllimin şəxsində bütün orada çalışan insanlara təşəkkür bildirmək istəyirəm. Çox gözəl aparatura qoyublar qapıya, içəri girəndə tək-tək buraxırlar. İçəri girəndə artıq insanların qızdırması falan belə bir ölçü vahidi var onlarda. Onlarda maskalanmış, ağızlarında belə deyirəm, örtükləri var, əlcəklər falan. Hətta həyətdə qələmlərlə belə çəkiblər, meyillə insanlar harada dursunlar. Bəli. Mən getdiyim müddətə orada ximioterapiyadan gücsüz yeriyən uşaqları gördüm. Mən çox rica edirəm, çox rica edirəm bir onkoloji xəstəliyinə əziyyət çəkən insan kimi. Xahiş edirəm evdə qaldım. O uşaqların gözündə həyat eşqi ölübdü. O qədər ximioterapiya qəbul etdiblər ki, yeriyə bilmirlər. Çox yalvarıram, xahiş edirəm evdə qaldım. Evdə qalın ki, yaşayaq. Biz, Tünzalə, bu saat, məcburum. Tünzalə, bu saat evində nəyə ehtiyac var? İstəyərdim bilən. Heç nəyə. Mən indi bilirsiniz ki, yenə ximioterapiya almalıydım, amma ala bilmədim. Çünki görün nə vəziyyətdir ki, xərçəngi müalicə etmək bizim həkimlərimizin gücündədir. Amma bu virusu dəf etmək mümkün deyil. Ona görə mən ximioterapiya ala bilmədim. Amma əvəzləyicisi, yəni tablet şəklində evdə qəbul edəcəyəm. Çıxmayın, lazım olmayanı çıxmayın ki, biz də çıxa bilək. Məsələn, mən gəzməliyəm, hava almalıyam, qorxuram. Çıxa bilmirəm, evdə oturmalıyam. Ximioterapiya almalıyam. Bu dəqiqə bütün dünyada ximioterapiyaları saxlayıblar. Çünki immunitetimiz düşəcək. Mənim ki, yüzlərlə, minlərlə insan immunitet düşdü. Bəli. Bu virusa tez qapılmaq, tez qapılacaq. Bizi də saxlatmaq mümkün olmayacaq. Biz məcburuq evdə oturmaq. Həm işləyə bilmirik, həm hava ala bilmirik. Yəni, çox rica edirəm, xahiş edirəm. Tünzalə, nəyə ehtiyacın olsa, canım, nəyə ehtiyacın olsa mütləq söylə, mütləq qapındayıq, bilirsən, bir zəngin yetər bizə. Təşəkkür edirəm. Yəni, heç ümitsizliyə qapılma. Nə qədər Yox. Evində otursan da, bax, nə qədər evində otursan da, bil ki, biz varıq, buradayıq, sənlə. Təşəkkür edirəm. Yaxşı. Çox təşəkkür edirəm. Deyəcəyim bir qapı, zəng edəcəyim bir telefon var. O da bizimlə sən, biləsən. Çox təşəkkür edirəm. Yaxşı. Özünüzə yaxşı baxın. Sən də özünə yaxşı bax. Sən də özünə yaxşı bax. Doktor, istəyərdim ki, sizi də bir eşidək, bir fikirlərinizi səsləndirəsiniz. Bax, mən bir şey deyim. Bu, koronavirustan dünyasında dəyişən insanların çoxuna yaxın gedilmir də. Yəni, bastırıldığı zaman biz görmüşük videoları, görürük sosial şəbəkələrdə və xüsusi bir qəbristanlıq kimi yerlər kimi də göstərirlər. Niyə o insanlar elə, məsələn, daha dərin qazılır? Niyə bu qədər də belədir buna qarşı münasibət? Yəni, o çox təhlükəli mi? Yəni, yox, o baxım. ümumiyyətlə, yəni ki, bu dəqiq belə deyil də. Yəni ki, sözsüz ki, yəni biz rəhmətə, videoları görürük, onda yanlışlıqlar var kim da rəhmə, orada. Kim rəhmətə gedirsə, yəni ki, sonra yəni ki, bu rəhmətə gedən verilir yəni ki, ailələrinə və onlar bastırırlar. Sadəcə olaraq yəni ki, orada problem var, yəni ki, bastırmaq yer dahi yoxdur. Yer yoxdur ona görə. Yer məsələn, yoxdur. O ölkələrdə ki, hansı ki, onlarda artıq yer yoxdur. Bəli, və onları aparırlar ayrı yerlərə, ayrı şəhərlərdə bastırırlar və s. və s. Yəni ki, elə ölkələr vardır ki, harada krematoriyalarla istifadə edirlər, yəni ki, onlara yandırırlar. Yəni ki, və onlar verilir. Yəni, insan sayı çox olduğuna görə. İnsan sayı çox olduğuna görə, yəni ki, onların o hazırlığı, yəni ki, onları yəni ki, onların axı öz ritualları var, yəni ki, necə eləmək lazımdır bastırmaq şərti üçün, yəni ki, onlarda bax, indi mən Worldmetrə baxıram hal-hazırda, dünyada artıq 962.690 nəfər yoluxub. Bunlardan 49.183-ü dünyasını dəyişib. 203.233-ü sağalıb. Yəni, bu artıq ölənlərlə, belə deyək, bir 5% göstəricisi var, 5%. Ölüm faizi 5%. Ölüm faizi 5%-dir. Yəni ki, ümumiyyətlə, mən yenə qayıtmaq istəmirəm bütün bu rəqəmlərə. Yəni ki, mən sadəcə nə çatdırmaq istəyirdim. Bizim bəzi insanlarımız, yəni ki, ümumiyyətlə, mən demirəm ancaq Azərbaycanda, ümumiyyətlə, dünyada, yəni ki, hansısa bir hissiyyət varsa, Skype-ınız yəni ki, hissiyyət varsa ki, məndə nəsə var, yəni ki, biz qorxudan,
Yəni bunu çatdırmırıq. Yəni ki bunu demirik. Mən sizə bir dənə misal gətirmək istəyirəm sadəcə olaraq. Mən xaricdə oxuyaraq mənim tez-tez başım ağrıyırdı və həddindən artıq çox başım ağrıyırdı. Mənə dəfələrlə demişlər ki, mən MRT eləməliydim və mən MRT getmək istəmirdim ki, yəni qorxu hissiyyətə görə ki, mənim beynimdə anevrizm var. Mən həmişə onun haqqında fikirləşirdim. Və axırda bir dəfə mən öz huşumu itirdim. Yəni ki, mənə məcburən apardılar əməliyyatlara MRT-nə və mənə deməmişkən, yəni ki, prosta MRT-ə saldılar. MRT-dən çıxaraq yəni ki, mənə cavab verdilər ki, qardaş, səndə heç nə yoxdur, sadəcə olaraq yəni ki, sən həddindən artıq çox işləyirsən. Yəni bu qorxu hansı ki insanda var? Bu qorxu hansı ki bizdə var? Yəni ki, biz bunu üzündəki üzə çıxartmasaq, yəni ki, bizim ətrafımızdakı olan insanlar, bizim ətrafımızda olan işçilər, bizim ətrafımızda olan qonşular, yəni ki, onlar hamısı problem altında qala bilərlər. Bəli. Yəni ki, sizdə nəsə qorxunu varsa, bəli, qorxu varsa sizdə, qorxu sizdə qalsın, yəni ki, özünüz üçün, amma bu qorxunu üzə çıxardırsa, yəni ki, və özünüzü yoxluyuz, sizdə varmı belə bir şey, yoxsa yox? Və iki dənə səbəbə görə, birincisi ətrafdakılara görə, insanlara görə bəli. Və ikincisi, yəni ki, siz özünüzü yeməyəcəksiniz. Bəli. Yəni ki, bu çox vacibdir. Yəni biz indi hal-hazırda Bərdəyə bağlanırıq. Sütun ana var, hansı ki bir oğul şəhid verdi və yoldaşını da itiribdi. Sütun ana, hər vaxtın xeyir olsun. Vatın xeyir olsun. Nə tərsən özünü nə tər hiss eləyirsən? Çölə bayra çıxmırsan ki? Zər, Allah təala səni qorusun. Çox sağ ol. O ATV istilərin hamısını Allah qorusun. Azərbaycanı Allah qorusun. Amin, amin. Xahiş eləyirəm. 6 dərəcə xahiş eləyirəm. İlhama, mehribana Allah var eləsin onları. Amin, amin. Millətimizi qoruyur. Cəmat, gəlin birlik olaq. Birlik olaq, cəmatımızı qoruyaq. Çölə çıxmayaq, böyülü, kiçikli. Nə olar, yalvarırıq. Yazğız gəlsin, ölmək demək nə demək? Ölmək pisdir, itki pisdir. Əziyyətimiz hədər getməsin. Həkimlər sağ olsun. Allah Taala ilhamı, mehribanı var eləsin. Amin. Bu qara buludu, bu xəstəliyi Azərbaycan üstündən göstər. Zar, səni öpürəm. Öz balamsan. Allah səni qorusun. İnşallah, inşallah. Qara buludu, səni öpürəm. Yayda inşallah, nədə bala, gələrsən buradan, heplər, Allah səni qorusun. Öpürəm səni, bağrıma basıram. Öpürəm. 78 yaşım var. Şükür Allaha, ağrım yox, acım yox, balalarım da özümlə bağır. Hamısına deyirəm, çölə çıxmayın. Çölə çıxmayın. Öpürəm. Sağ olsun, sağ öpürəm. Olsun belə artıq şey. İlhamı, mehribanı bizi yada salır, bizi qoruyur, onun hani halımızdan xəbər bilir. Can, öpürəm sizi, bağrıma basıram. Sütun ana, var olasan. Sütun ana ağır bir itki veribdi, övlad itkisi veribdi, şəhid veribdi. Allah rəhmət eləsin cəmi şəhidlərimizə və aprel döyüşləri bilirsiniz ki, məhz bu dönəmlərdə baş vermişdi. Bütün şəhidlərimizin qarşısında mən baş əyirəm. Onların ruhunun qarşısında baş əyirəm. Onları dünyaya gətirən anaların, ataların qarşısında baş əyirəm. Biz indi bağlanacağıq reklamlara, reklamlardan dərhal sonra isə buradayıq. Və baxın, bilirsəniz, biri var ki, müqəddəs bir iş üçün gedirsən və sonra ondan fəxr edirsən ki, mən getdim torpaq uğrunda dünyamı dəyişdi və şəhid gəldi. Qarına əməl edən məşhurlar, xüsusi karantin rejimində tanımışlar nə edirlər? Bu dəfə onları studiyamızda yox, canlı bağlantı və video görüntülərdə görəcəksiniz. Birazdan. Bizimlə canlı bağlantıda Respublikamızın xalq artisti, Şöhrət Ordenli Mənsum İbrahimov, dəyərli sənətkarımızdır. Necəsiz Mənsum müəllim? Salam, dəyərli Zaur müəllim və efirdəki dəyərli həkimlərimiz, sizi salamlayıram. Çox sağ olun, təşəkkür edirəm. Mən alqışlayıram sizi, əlbəttə, fədakar insanlar. Təbii ki, çox çətindir, yazdır, insanlar əlbəttə ki, havaya çıxmaq istəyir hər birimiz, amma alışmadığımız haldır. Amma məsələ budur ki, həyatda qalmaq hamısından önəmlidir.
Bəli. Ona görə də bugün bütün dünya, bütün ölkələr öz sərhədlərini bağlayıblar. Bəli. Bütün dünya təcrid olunub bir-birinə. Hər kəs evinə qapanıbdır. Təbii ki, Azərbaycanda böyük əksəriyyəti insan, xalqımız buna əməl eləyir. Müəyyən bir kiçik bir qism var ki, o insanlar ki, hələ ki əməl eləmək istəmirlər. Mən düşünürəm ki, onlar həm özlərinin, həm doğmalarının həyatlarını riskə atırlar. Və onlara demək istəyirəm ki, buna əməl eləmək lazımdır ki, sağlam qalaq ki. Çünki biz bunu tez adladaq, yəni qabaqdan yay gəlir. Və yaxud çox siz gözəl qeyd edirəm, mən izləyirdim sizi ki, yay, o yayın gözəl fəsli görmək üçün hər birimiz doğmalarımızla bir yerdə. Ona görə də düşünürəm ki, hər birimiz buna əməl eləməliyik. Bəli, Məsum müəllim, siz indi bilirəm ki, həm dərs keçirsiniz, həm pedaqoqsunuz, həm ümumiyyətlə opera balet teatrında çalışırsınız, həm konservatoriyada dərs keçirsiniz, Azərbaycan Milli Konservatoriyasında dərs keçirsiniz eyni zamanda. Bax, bütün bunların hamısını necə tənzimləyirsiniz? Siz də mi onlayn virtual rejimdə dərslərinizi keçirsiniz? Nələr edirsiniz ümumiyyətlə? Bəli, Zahir müəllim, biz də hamı kimi bəli, ona başlamışıq. Bizim Azərbaycan Mədəniyyət Nazirliyi ilə Azərbaycan Televiziyasının bir layihə başlayıblar. Deməli, bizi birləşdirən mədəniyyətimizdir. Elə mən durən bu layihənin birinci elə ifadçısı mən oldum ki, Beynəlxalq Muğam Mərkəzində boş zala bir konsert verdim canlı olaraq, etirlə. Bəli. Əlbəttə, mənim üçün çox ağırdır. Heç vaxt biz boş zala oxumamışıq da. Hər zaman o sevimli o Muğam mərkəzimiz, o Muğam müsabiqələri keçirilən yer, gözəl konsertlər keçirilən yer əlbəttə çox boş idi. Biz ora zara ilə baxan zaman inan, ürəyimdən qan axırdı. Amma neyinə məqlar ki, bu da bir müvəqqəti bir təcrüb. Məsum müəllim, bu canlı yayımlanırdı. Bəli, bəli. Bir saat. Amma indi siz düşünün ki, o zalda təxminən bir 800-900 min nəfər adam otururdu. Amma indi milyon, 10 milyon sizi izləyirdi. Məncə boş deyil idi o zal. Doğru. Məncə o zal doluydu, ürəklərlə, sevgilərlə doluydu, qəlblərlə doluydu. Ayın 6-sında və 9-unda canlı evdə, eyni zamanda İnstagrama biz qoşuluruq, onlayn dərslərimizi keçirik. Bilirsiniz, mən düşünürəm ki, bax, burada mənim görürsə kitabxanam var, burada, mən, burada həyətdə, məndə həyət edir, burada həyətdə belə bir evim, bir zalım var, burada gəlirəm, burada o kitab oxuyuram, məşq edirəm, bilirsiniz, həyatımızı boş... Boş keçitmirik. İdman da eləyirsiniz. İdman da eləyirsiniz. Təbii ki, mən hər zaman, bax, mən o bir söz var, deyir ki, gözümü açandan, üzr istəyirəm, bundan sizin yaşınızı bəlirtmək istəmirəm, amma ki, mən gözümü açandan sizi necə var, elə də görmüşəm də, yəni belə o rusların sözü stroynu, belə formada hər zaman. Təşəkkür edirəm. Mən bu izolasiyaya qədər hər səhər mən 7-8 kilometr səhər 6-da mən gəzirdim. Təbii ki də, indi mən sevirəm hərəkəti. Bəli. İndi onu, o, təbii ki, mümkün deyil, həyətdə çıxıram, həyətin düzü çox böyük də deyil, amma həyətdə onu idman edirəm, təmiz hava alıram, yenə də otaqda keçirəm otağıma, işlərimi görürəm. Yəni, demək istəyirəm ki, bu müvəqqəti bir haldır, biz birlikdə, biz həmrəy olaraq, cənab prezidentimiz də bizə çağırış elədi, Mehriban xanım da çağırış elədi. Mən düşünürəm ki, biz xalqımızın birliyi ilə, mən efirdən istifadə edib həkimlərimizə təşəkkür edirəm, polis işçilərimizə, siz fədakar jurnalistlərə təşəkkür edirəm ki, bax, bu günləri məcburiyyən çalışan dövlət işində işləyən məmurlarımıza təşəkkür edirəm ki, onlar çalışmalıdırlar. Çünki onlar çalışmalıdırlar ki, siz çalışmalısınız ki, bu informasiyanı biz sizdən ala bilək, təbii ki, bəli, hər an. Bəli, bəli. Mən onu sizə çox təşəkkür edirəm. Çox təşəkkür edirəm, Məsum müəllim. Çox sağ olun, minnətdaram. Nə yaxşı ki, varsınız. Amma ürəyinizdən keçən bir ağız, bir bənd, nəsə belə bir... Bizim ruhumuzu bir şad eləyərdiniz. Çalışdım ki, bir pozitiv bir şey oxuyum. Buyurun. Dağlarda duman gözəldir, qaşların kamanı gözəldir. Dağlarda duman gözəldir, qaşların kamanı gözəldir. Üstünə heç bir söz olmaz, gözlərin yamanı gözəldir. Üstünə heç bir söz olmaz, gözlərin yamanı gözəldir. Alıbdır ağzımı başdan keçmək sizi mən yaman sevirəm, ürəkdən canlan sevirəm. Sizi mən yaman sevirəm, ürəkdən canlan sevirəm. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. Təşəkkür edirik, çox sağ olun Mənsum müəllim, minnətdarıq sizə. Allah hamımızı. Amin, amin. Allah hamımızı qorusun. Daha bir Skype bağlantımız olacaq. Bu arada mən istəyirəm ki, doktorum sizə bayaq bir sual verdim. Dedim ki, bax, insanlar evdə qaldığı zaman bir məhdud çərçivədə
olurlar və bu zaman nə edirlər ki, o başa bu başa gelsən mətbəx gözünə toxunur. O başa bu başa gelsən mətbəx gözünə toxunur. Bir də burada özünə dur demək lazımdırmı, yoxsa yox? Mən istəyərdim buna da bir izahat gətirək sizlə. Evet Zaur bəy, öyle zamandayız ki, şu an mecburen evde kalmak zorundayız. Evde kalınca da biz kendimizi mutlu edecek aktivitelerimiz sınırlı. İşte kitap okumak, film izlemek, yemek yapmak gibi işte egzersiz, bunları yapıyoruz ama bizi en çok mutlu eden, doktorlarımız daha iyi bilir ki, yemek yemek. Neden? Çünkü biz yemek yediğimiz zaman mutluluk hormonumuz, dopamin ve serotonin salgılanır ve insanlar mutlu olur. Çok duyuyoruz. Evet evde kaldık, eve tıkıldık, çok kilo alıyoruz, ne yapacağız, sürekli yemek yiyoruz. Evet, buna dur demek gerekiyor mu? Tabii ki çok fazla sınırı aşmadan yemek yemek lazım ama yemek yemeye de dur demesinler. Diyete girmeye çalışmasınlar. Neden? Çünkü zaten biz bu virüsle savaş içindeyiz. Kendilerine ekstra bir savaş açmasınlar. Yani tekrar bir muharebeye girmesinler. Aynen öyle. Aynen. Vallahi ben dün akşam gittim eve, yemeğimi yedim. Sonra gördüm ki canım o kadar şakalat çekir. Çox məhdudiyyət qoydum özümə şokolad. Şokoladsız bacarmırsa. Mən şokoladı qoydum qabağıma, o bir plet, bir pletkanın hamısını yedim. Ondan sonra belə dedim, oha ya Allah, dünya var imiş. Heç belə çöl də umurumda olmadı ya. Elə xoşbəxt oldum ki, o şokolad məni necə xoşbəxt edə bilərmiş. Virusu filan da unutdum. Sən demə bir şokolad adamı xoşbəxt edə bilərmiş. Görürsüz mü? Görürsüz mü? Bir şokoladı məncə hərdən hə demək lazımdır. Hərdən böyük belə deyək, qadağalara da hərdən hə demək lazımdır. Təbii ki normallar çərçivəsində biz danışırıq, amma şokolad bu böyük normallardan kənara çıxan bir şey deyil. Deyir, əgər doğru çox olmazsa, amma çox istəyirsənsə onda olar. Məsələn, bir insanlar var ki, bu günlər fikirləşirlər ki, onlar yaxşı araq vursalar, içsələr, bununla da o mikrobu öldürəcəklər. Yo, bu doğru fikirdir mi, yoxsa yox? Bax, bunun biz mən tamamilə əleyhinəyəm. Bu araq mövzusu bu son zamanlar. Məsələn, adamlar var, küçədə sorğu soruşurlar, qardaş, nətər qorusan? Ha, bir 100 qram araq vururam, onunla da mikrob mənə yaxın gəlməz. O 100 qram araq sənin heç cür dezinfeksiya eləmir, bu birincisi. Etmir, deyilmi? İmmunitetivi aşağı salır bu ikincisi. Aha. Yəni, ümumiyyətlə, alkoqolu biz ancaq belə deyək, texniki alkoqol kimi hal-hazırda istifadə edirik. Ancaq xarici səthləri dezinfeksiya üçün. Amma daxildən o bizə heç cür qorumur. Əksinə bu sübut olmuş faktdır ki, alkoqollu içkilər immuniteti salır. Aha. Yəni ona görə də bəzi ölkələrdə hətta quru qanun deyilir. Yəni spirtli içkilər bu ərəfədə qadağan olmuş. İmmun sistemi salmış. Bəli, bəli. Bəli, tamam edirsiniz. Yəni və hətta mən dünən o gün biz Portuqaliya ilə burdan canlı bağlantı eləmişdik. Öz evimizdən mən Instagram vasitəsilə girmişdim. Onlar dedilər ki, orada donuz ətinin satışına da qadağa qoyublar. Donuz ətini yeməyə də qadağa qoyublar deyir hətta. Yəni bizim məhəllə maşallah ki, bu cəhətdən də. Yəni şükür Allah ki, müsəlman aləmi donuzu Allah qadağa qoyub da içkidir, donuzdur, yemə də bunu, haramdır. Allah bunu bizə buyurub da Allah'a qurban. Allah Allah hər şey bilir. Vallahi da Allah'ın bildiyi bir şey var ki buyurub da bunu, deyilmi hocam? Allah'ın bildiyi bir şey var ki Allah bilir ki bunlardan nə var, öz yaratdığıdır da. Allah öz yaratdığını tanımır ki, bu virus yayandı yoxsa yox. Baxın, indi deyirlər ki, yarasayla donuzun, bilmirəm, o bir, mən o gün yoluxma filminə baxırdım. Orada göstərir ki, yarasa bananı dişlədi, gəldi donuzların olan fermasına atdı, donuz onu yedi, insanlar əlini təmizləmədən bir-birindən ünsiyyətə girdi və beləcə o filmdə olanı deyirəm. Amma mən bu real həyatda belədir yoxsa yox, bunu bilmirəm. Evet hocam, dediğiniz gibi, aslında bu virüs yaradan da yaradandır. O yüzden insanlar şöyle düşünüyor. Aslında ben psikoloğum, biz psikologlar ne siyasi ne dini konuşmayı, sadece sizin lafınızı tamamlamak istiyorum. Ölüm var, her zaman da var olacak. Yani bu virüsle beraber ölüm vardı gibi algılamayalım. Sadece bize devletin söylediği tedbirleri alalım. Ondan sonra tevekkül edelim. Belli bir zaman sonra her şey yoluna gidecek. İnşallah, birazcık inşallah. Sabır. İnşallah. Ümitsizlik, qətiyyən ümitsizlik olmaq, her şey yaxşı olacaq. Yani İnşallah. Skype-a bağlanırıq hal-hazırda. Daha bir sənətçi nümayəndəmiz, Aşıq Sən. Hər vaxtın xeyir olsun, Aşıq. Hər vaxtınız xeyir olsun, əzizlərim. Salamlayıram hər birinizi. Sağlığından sözümlə, qulluğunuzdayam. De gəlsin görək, de gəlsin görək. Bir ağız da səndən eşidim. Hamı sözlə deyir. Zav, əzizim. Biz də aşıqlar da gərək sazla desin. Doğru. Özü də bu aid olan, yəni istər bayramında, istər belə ağır günlərində həmişə xalqımızı vəsf edir, o günlərimizi aşıq elin içində olur. Aşıq elin içində olur həmişə. Aşıq elin içində olur. Bugün bir həmkarımız, mənim müəllim yoldaşım, o da çox dəyərli pedaqoqdur, Hafiz Kərimov. Gözəl bir şeir yazıb bu günlərimizlə bağlı. İstərdim bir ruhani havası ifa edim və o şeirlə müraciət edirik.
müəllim yoldaşlarımla, bizim İncəsənət Universitetinin bütün müəllimlərinin adından, buyur, əzim, bütün buyur. Musiqili müəllimlərin adından, tələbələrin adından müraciət edək, sazımızla, sözümüzlə. Gör nələr baş verir bugün cahanda. Minlərlə can alır virus bir anda. Qısa bir müddətdə, tez bir zamanda qalxsın üstümüzdən bu bəla, bu yük. Gəlin dəstək olaq devlətimizə. Biz birlikdə güclüyük. Ağıl sahibləri verib əl-ələ həmrəy yanaşırlar işə, əmələ. Keçib müəllimlər distan təhsilə, həkimlər narahat, polislər çevik. Gəlin dəstək olaq devlətimizə, biz birlikdə güclüyük. Nəzər sal. Zarafat gəlməsin bu vəziyyət, bu hal. Evdə qal deyirlər, otur, evdə qal. Küçədə, bayırda az gəz, az görük. Gəlin dəstək olaq devlətimizə. Biz birlikdə güclüyük. Həbər tut, bir dostu, qohumu yoxla. Məcbur çıxırsansa, məsafə saxla. Ümidi tək yalnız Allaha bağla. Onun mərhəməti, rəhməti böyük. Gəlin dəstək olaq devlətimizə. Biz birlikdə güclüyük. Eşk olsun, eşk olsun Samirə. Çox təşəkkürümüzü bildiririk Samirə xanıma, çox minnətdarıq, çox sağ olsun ki, bax, belə gözəl bir əhval-ruhiyyə verdi bizə. Biz birlikdə güclüyük təbii ki, biz o zaman güclü olacağıq ki, bizim bütün hər birimizin dediyimiz bir-birimizi biz eşidəcəyik ki, nə deyirik? Eşitməsək, dinləməsək. Baxın, bura dünyanın ən mükəmməl virusoloqlarını da yığsaq, bilmirəm, ən mükəmməl epidemioloqlarını yığsaq və müxtəlif peşə, məhz bu sahəyə birbaşa əlaqəsi olan insanları da yığsaq, yeganə bir söz olacaq ki, təcrid olun. Təcrid olun. Buna əgər Peyğəmbərimiz Quranında deyibsə, ki, bir ağır xəstəlik gəldiyi zaman təcrid olun, qapanın, qaldığınız, olduğunuz yerdə qalın, dəyişməyin yerinizi. Və yaxud da ki, o mikrobun, virusun xəstəsiniz, evinizə qapanacaqsınızsa, qapanacaqsınız. Və artıq qapanırsınız, gələk siz bildirəsiniz ki, sizdə belə bir problem var. Bəli, və çöldə də varsa, ora çıxmayacaqsınız, deyir Peyğəmbərimiz. İbn Sina söylüyür ki, ağır bir xəstəlik gəldiyi zaman mütləq qapanın, bazarları bağlayın, camiləri bağlayın, evə qapanın, evdə oturun, deyir. Və bu tarixən belə olub, var və olacaq. Bilirsiniz, məncə bunun bir pozitiv tərəfinə də yanaşmaq lazımdır. Bəlkə mən o gün fikirlə evdə deyirəm, mənə belə qərbə baxdı birdən evdə Günay xanım. Deyirəm ki, mən bəzən özümü xoşbəxt hiss eləyirəm bu anda və bu məqamı yaşadığıma görə, bu dönəmi yaşadığıma görə. Bunu mən Allah qoysa, məsələn, nəvələrimə danışmaq üçün Allah mənə şans versin ki, mən söyləyim ki, bax, biz yaşadığımız bir müddətdə belə bir dönəm yaşadıq. Biz bunu yaşadıq həyatımızda. Biz bunu da, buna da biraz başqa yöndən də baxmaq lazımdır ki, Allah Taala bunu yaşamağı bizim alnımıza yazdı. Biz gördük bunları. Bu tarixi dönəmi yaşadıq. Dünyanın qloballaşdırığı və bir nöqtədə cəmləşdiyi anı yaşaya bildik biz. Bütün dünya əhalisinin öz evinə yığışdığı anı görə bildik biz. Bunu da biraz, bunu bu yöndən də hardasa yanaşmaq lazımdır. Bir tarix yaşayırıq bugün.
Düzdür, qara bir tarixdir, qara bir zolaqdır. Amma yaşayırıq. İnsan həyatı hər zaman xoşbəxt, firavan, gülər üz keçməz ki. İnsanın həyatı, biz burada oturan insanların hər birini dindirsəm, hər birinin həyatında ağır anları, günləri olubdur. O günlər ki, illərlə keçməyib. O günlər ki, aylarla keçməyib. Ağır gün bir saniyənin içərisində bitməz. O deyir, dərd azar kimidir, batmanla gələr, misqalla gedər. Batmanla gələn bir dərdin qarşısına çıxdıq. İndi onun misqalla getməsini gözləməliyik. Səbirli olmalıyıq, diqqətli olmalıyıq. Daha bir Skype-ımızda olacaq. Var mı? Aha, zəhmət olmasa hazırlayın. Və onu da söyləyim ki, bugün daha 41 nəfərimiz yoluxdur. Baxın, 41 can, 41 insan. Gizli qalan məqamlar var. Hansı ki, o gizli məqamlarda biz bilmirik ki, bu insan dünən kimlə görüşüb, kimlə ünsiyyətdə olub, kimlə əl sıxıb, kimlə öpüşüb görüşüb, kimlə əşi boş ver, boş şeydi deyib bağrına basıb, hansı avtobusa minibdi, hansı avtobusdan düşüb, o avtobusdan neçə adam düşüb. Sizə bu elə belə gəlməsin. Bu ani bir təmasdan, ehtiyatsızlıqdan yayıla bilən bir virusdur. Bizim hamımızın nə vərdişlərimiz var? Əlimizi bura vurub, oturub fikirləşəndə getdi başımıza. Bayaqdan elə doktorun burada neçə dəfə əlini ağzına aparıb, burnuna aparıb. Zaur, yəni ki, bu statistikadır. Yəni ki, gün ərzində insan 3000 dəfə, yəni ki, əlini vurur üzə. Bəli. 3000 dəfə. 3000 dəfə əlimizi ağzımıza. Doktorun hər fasilədə 2 dəfə əlin yuyur. Yox, mən başa düşürəm. Amma mən onu demək istəyirəm, vərdişi mən demək istəyirəm. O yüzden o bəli. Daha da artırır. Bayaqlarım siz deyəndə öpüş göndərdi, belə elədiniz. Doktorla danışanda əlinizi düz ağzınıza vurdunuz. Yəni bizim bu vərdişlərimizdir də, elə deyilmi? Əlini o yüzdən deyilir. Bəs ona görə deyilir ki, yuyulmalıdır əllər. Bir Skype bağlantımız var. Bənövşə xanımdan Bərdə ilə bağlanırıq. Hər vaxtınız xeyir olsun. Salam, nə tərsiniz? Yaxşıyıq, çox sağ olun. Balalarınız nə tərdi? Hardadılar onlar? Bir göstər görüm. Hamı yığılsın başını görüm. 6 balan var. Sayacağam görüm. Hamısı oradadır yoxsa yox? Yox, evdə köçürmüşəm. Qız getdi. Qız köçdü. Allah xoşbaxt eləsin. Allah xoşbaxt eləsin. Sağ ol. Bəs oğlanlar hanı? Oğlanlar Bakıya dədəsi gilə getmişdir, babası gilə. Orada qalıblar, keçəb gələ bilmədilər bura. Bəli. Hələ ki oradadırlar. Burada babası gildə qalırlar da oğlanlarınız, deyil mi? Bəli, orada qalır. Allah kömək olsun. Bir ehtiyacınız nəyə var? Nə istəyiniz var bizdən? Təşəkkür edirəm sizə, var olun, həmişə yanınızdasınız, çox sağ olun. Nə bilmiyorum. Deyirəm, qızı yaxşı vaxtında köçürtdü, nə yoxsa indi toy da eləmək mümkün deyildi. Nəsə? Deyirəm, qızı yaxşı vaxtında köçürtdün, indi toy edəmək də mümkün deyil. Şükür, çox sağ olun, elə siz də köməkli elədiniz, köçürtdük. Allah köməyiniz olsun, Allah var eləsin, balalarını qoru günəm. Bənövşə xanım, nə istəyiniz olsa bizə söylə günəm, bir bazarlığa, bir qidaya, yeməyə nəyə ehtiyacın var? Var olun, prezidentimiz sağ olsun, Mehriban Əliyev sağ olsun. Ancaq bizə nə düşür ki, evdə oturub balalarımızı qoruyaq, evdə qalaq, uşaqlarımızı... Amin, amin. Çox sağ olun, təşəkkür edirik və belə ehtiyacı olan insanlar olduğu zaman da biz çalışacaq ki, biz də bir vətəndaşlıq borcumuzu yerinə yetirək. Nə qədər evdə qalacaqsa, bir o qədər həyatda qalacaq.